Rusiya və Azərbaycan təkcə iki tərəfli münasibətlərin inkişafının deyil, həm də ölkələrimizin qarşılıqlı fəaliyyət göstərdiyi regional məsələlərin həllinin vacibliyindən çıxış edərək bütün sahələrdə fəal əməkdaşlıq edirlər. Bunu Report İnformasiya Agentliyinə ekskluziv şərh verən Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova Moskvada MDB Xarici İşlər Nazirləri Şurasının iclasının kularlarında bildirib. Biz Qərb ölkələrinin və NATO blokunun bulanıq suda balıq tutmaq, bundan əvvəl isə suyu bulandırmaq istəyini görürük. Düşünürəm ki, Bakıda, eləcə də regionun digər ölkələrində bunu yaxşı bilirlər. Qərbin xaosu idarə etmək istəyi səbəbindən dünyanın digər nöqtələrində müşahidə olunan destabilizasiyanın ümumi regionumuza keçməməsi üçün hər şeyi etmək lazımdır, deyən Zaxarova vurğulayıb ki, region artıq çoxsaylı münaqişələrdən keçib və yeni xaosun yaranmasına yol vermək olmaz.